İstanbulda Türk Dövlətləri Təşkilatının Media və İnformasiya üzrə məsul nazirlərinin və yüksək vəzifəli rəsmilərinin 4-cü toplantısı işə başlayıb. Türkiyə Prezidenti Administrasiyasının Kommunikasiya İdarəsinin ev sahibliyi ilə baş tutan tədbirdə Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyevin rəhbərliyi etdiyi nümayəndə heyəti təmsil olunub. Toplantı nümayəndə heyətləri arasında media üçün qapalı şəraitdə keçirilən görüşlərlə başlayıb. Sonra tədbirin rəsmi hissəsi keçirilib. Təşkilata üzv dövlətlər Türkiyə, Azərbaycan, Qazaxıstan, Qırğız Respublikası, Özbəkistan, həmçinin müşahidəçi üzv Macaristan və Türkmənistanın dövlət rəsmilərinin bir araya gəldiyi toplantının əsas məqsədi türk dilli dövlətlərin media və kommunikasiya sahəsində əməkdaşlığı möhkəmləndirməkdir. Proqram çərçivəsində Türk dünyasında dövlət diplomatiyasının yüksələn gücü, serialı film sektoru, Türk dünyasının rəqəmsal gələcəyi, metaversi, Türk dünyasının gələcəyə ortaq baxışı işığında yayım sektorunda əməkdaşlıq imkanları, həqiqətdən kənar dövrdə dezinformasiya ilə mübarizə mövzularında panel iclasları keçirilib. Proqrama rəsmi nümayəndə heyətləri ilə yanaşı, Türk dünyasından media və kommunikasiya qurumlarının rəhbərləri, ekspertlər, sənətçilər, sosial media fenomenləri, alimlər və iştirakçı ölkələrin müxtəlif təhsil müəssisələrinin kommunikasiya fakültələrinin tələbələri qatılıblar.